Info Xəbər kanalımıza hoş gəlmişsiniz. Erməni vandalları kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Rus ordusu Slavutiçi tərk edib. Bu barədə şəhərin meri Yuri Fumiçev Facebookda məlumat verib. Martın 26-sında Slavutiçə daxil olan Rus hərbiçiləri martın 27-si bazar günü şəhərdən çıxdı. Slavutiçi Ukrayna bayrağı altındadır deyə mer deyib. Rəsmi yerli hakimiyyət orqanlarının işğalçılarla əməkdaşlıq etdiyinə dair saxta məlumatları təkzib edib. Biz işğalçılarla əməkdaşlıq etmirik. Bütün problemlərimizi öz gücümüzlə həll edirik. Bizim heç kimin humanitar yardımına ehtiyacımız yoxdur. Hər şeyimiz kifayət qədərdir. Ukraynanın bütün şəhər və qəsəbələrindən bizə kömək edirlər deyə Fumiçev bildirib.